Dəqiq və etibarlı xəbər qaynağınız ASTV Xəbərin saat 14-də olan buraxılışını mən Lalə Məmmədovanın təqdimatında izləyirsiniz. Hər vaxtınız xeyir. Anonslar. Növbədən kənar prezident seçkilərinə hazırlıqlar sürətlə davam edir. Bugündən seçki bülütenlərinin məntəqə seçki komissiyalarına paylanmasına başlanıldı. Daha bir azad yaşayış məntəqəmiz doğma sakinlərini qətməsi üçün yenidən qurulur. Ağdamın Salahlı Kəngərli kəndindən birbaşa bağlantımız olacaq. Pakistanın keçmiş başnaziri İmran Xan və sabiq Xarici İşlər Nazirliyi rəhbəri 10 il müddətinə azadlıqdan məhrum edildi. Ölkənin Bəlucistan əyalətində isə 3 istiqamətdə terror hücumu baş verdi. Korrupsiya yuvası, casuslar məkanı və ya sadəcə Avropa Parlamenti. Bu dəfə qurumun Latviyalı üzvü Rusiya xüsusi xidmət orqanlarına casusluqda ittiham edildi. İsrail qoşunları ölkənin Livanla şimal sərhədinə doğru irəliyir. Yeni münaqişə ocağı yaranır. Azərbaycan mühüm prosesin astanasındadır. Növbədən kənar prezident seçkilərinə cəmi bir həftə qalır. Artıq bugündən seçki bülütenlərinin dairə seçki komissiyalarına paylanmasına başlanılıb. Bülütenlər Naxçıvan Muxtar Respublikası işğaldan azad olunan ərazilər, həmçinin ucqar bölgələrdə daxil olmaqla ölkə üzrə 36 seçki dairəsinə təhvil veriləcək. Bülütenlər dairə seçki komissiyalarına paylandıqdan sonra səs vermə gününə azı 3 gün qalana dək dairə seçki komissiyalarından məntəqə seçki komissiyalarına veriləcək. Nəzərdə tutulan seçki bülletenlərin böyük əksəriyyəti çap edilmişdir. Bunlar bilirsiniz ki, 6 milyon 500 mindən bir qədər yuxarı seçki bülletenləridir. Bildiyiniz kimi bunlar bizim ümumi seçkilərimizin ümumi sayının 3% qədər artıq çap olunubdur və bütün dairə və məntəqə seçki komissiyalarına eyni qaydada göndəriləcəkdir. İşğaldan azad ərazilərdə yenidən qurma bərpa işləri mərhələli şəkildə həyata keçirilir. Laçın, Zəngilan, Füzuli, Ağdamda böyük aydışla bağlı layihələr davam edir. Köç karvanını qəbul etməyə hazırlaşan daha bir yaşayış məntəqəsi Ağdamın Salahlı Kəngərli kəndidir. Əməkdaşımız Elnur Tofiq hazırda həmin kənddədir. Yaxın vaxtlarda başlayacaq bərpa işləri haqqında ən son məlumatları birbaşa bağlantıda bizimlə bölüşəcək. Elnur, ilk köçə hazırlıqlar necə gedir? Salahlı Kəngərli kəndindəyik. Salahlı Kəngərli kəndi də yenidən həyata qayıdacaq olan yaşayış məntəqələrimizdən biridir. Düzdür, işğaldan sonra buradakı mənzərə heç də ürək açan deyil. Əlbəttə, kəndin demək olar ki, bütün yaşayış evləri, infrastruktur tamamilə məhv edilmiş vəziyyətdədir. Amma məhz yenidən inşa olunacaq kəndlər siyahısında Salahlı Kəngərli kəndi də var. Bildirmək istəyirəm ki, kənddə ümumiyyətlə 1376 sakinin məskunlaşması üçün 418 fərdi yaşayış evinin inşası planlaşdırılır və iki mərhələdə inşa olunacaq kənd. İlkin mərhələdə məhz 99 hektar torpaq sahəsi ayrılıb. Birinci mərhələdə kənddə 850 nəfərin köçürülməsi üçün 150 fərdi yaşayış evinin inşa olunması planlaşdırılıb və diqqətə çatdırmaq istəyirəm ki, əhalinin məşğulluğu da təmin edilməsi məqsəd üçün də burada hər cür şərait yaradacaq. Burada əhali müxtəlif təyinat obyektlərdə və kənd təsərrüfatı sahələrində işlə təmin olunacaqdır. Həmçinin onu da xüsusi olaraq bildirmək istəyirəm ki, burada yəni yaşayış evləri ilə yanaşı həm də yeni sıfırdan, belə deyək, infrastruktur qurulacaq. Kənddə 480 şagird yerlik məktəb binasının, 80 yerlik uşaq bağçasının tikintisi də nəzərdə tutulub və bugün Salahlıya səfərimiz zamanı bu kəndin sakinləri ilə bərabər gəlmişik və onların gənclik, uşaqlıq xatirələri öyrəndik. Bugünkü bu onları qarşılayan mənzərədən sonra əhvallarını öyrəndik və əlbəttə ki, sevinclərini də bizimlə bölüşdülər. Bununla bağlı ASTV komandası olaraq bir reportaj hazırlayırıq. Yəqin ki, qarşıdakı xəbər saatlarının birində həmin reportajı sizinlə tamaşaçılarımıza bölüşəcəyik. Mənim sizə çatdıracaqlarım bunlardır. Təşəkkür edirəm sizə Elnur. Əməkdaşımız Elnur Tofiq Ağdamın yenidən qurulan Salahlı Kəngərli kəndindən bizimlə birbaşa bağlantıdaydı. İşğaldan azad olunan ərazilərdə yeni və müasir gömrük keçid məntəqələri də qurulur. Onlardan biri Ağbənd gömrük keçid məntəqəsidir. Həmçinin Azərbaycan, İran, Azərbaycan, Rusiya sərhədində və digər məntəqələrdə yenilənmə işləri aparılır. Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırov Azərbaycan televiziyasına eksklüziv açıqlamasında bu barədə danışıb.
İşğaldan azalmış ərazilərdə bilirsiniz ki, işlər aparırıq və orada bizim keçid məntəqələrimiz var və yaxın dövr ərzində biz Ağbənd keçid məntəqəsində müəyyən infrastruktur yaradacaq, mükəmməl infrastruktur yaradacaq və onu istifadəyə təqdim edəcəyik. Bundan yanaşı digər keçid məntəqələrində imkanların yaxşılaşdırılması üzrə işlər həyata keçirilir. Azərbaycan-İran sərhədində, Azərbaycan-Rusiya sərhədində məlumatınız olduğu kimi orada yeni məntəqələr istifadəyə verilibdir və digərləri üzərində də işlər aparılacaqdır. Hörmətli tamaşaçılar, Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırovla geniş müsahibə bugün saat 16:30-da İqtisadiyyat xəbərlərində təqdim olunacaq. Yer gəlmişkən, gömrük işçiləri bugün peşə bayramını qeyd edirlər. Bu münasibətlə keçirilən tədbirdə qarşıda duran vəzifələrdən danışılıb, bildirilib ki, gömrük rəsmiləşdirilməsi zamanı elmi əsaslı metodlar tətbiq olunur. Gömrük sahəsində mühüm nailiyyətlər əldə etmək və ölkəmizin tərəqqisi naminə hər bir gömrük əməkdaşı öz üzərində çalışmalıdır. Tədbir çərçivəsində səmərəli fəaliyyətinə görə təltif olunan gömrükçülərə rütbələr təqdim olunub. Davam edirik. Pakistanda terror aktı törədilib. İnsident İran və Əfqanistanla həmsərhəd olan Bəlucistan əyalətinin cənub-qərbindəki Maç şəhərində qeydə alınıb. Milliyyətçi Bəlucistan Azadlıq Ordusunun silahlıları şəhəri raket və minatanlardan atəşə tutub. İlkin məlumata görə bir polis əməkdaşı həlak olub, bir mülki şəxs yaralanıb. Bildirilir ki, terrorçular daha sonra şəhərdə saxlanılan 800 məhbusu azad etmək üçün dəmir yol vağzalına, polis məntəqəsinə və həbsxanaya hücum ediblər. 3 saatlıq döyüşdən sonra terrorçuların 3 istiqamətdə hücumları dəf olunub. Şəhərə əlavə qüvvələr yerləşdirilib, regionda fövqəladə vəziyyət rejimi tətbiq edilib. Pakistandan daha bir xəbərimiz olacaq. Bu ölkənin sabiq başnaziri Ədalət Naminə Hərəkat Partiyasının lideri İmran Xanla bağlı məhkəmə nəhayət qərar verib. O, 10 il müddətinə azadlıqdan məhrum edilib. İmran Xan dövlət sirrinin yayılması ittihamı üzrə təqsirli bilinib. Məhkəmə sabiq xarici işlər naziri Şah Mahmud Qureyşi barədə də 10 illik həbs qərarı çıxarıb. İmran Xan 2018-2022-ci illərdə Pakistan hökumətinə rəhbərlik edib. 2022-ci ilin mart da onun barəsində dövlət sirrinin yayılması ittihamı üzrə təhqiqata başlanılmış. Apreldə o etimadsızlıq səsverməsi nəticəsində vəzifəsindən kənarlaşdırılmışdı. İsrail ordusu Qəzzaya aviya zərbələri davam etdirir. Mülki əhali arasında itkilər durmadan artır. Ateşkəslə bağlı danışıqlara dair ziddiyyətli məlumatlar gəlir. Bu arada İsrail tərəfi Livana qarşı yeni əməliyyat planından danışıb. Qəzzada İsrail və Həmas arasında gedən müharibə fonunda bölgədə gərginlik artdıqca, İsrail qoşunları ölkənin Livanla şimal sərhədi yaxınlığında tezliklə hərəkətə keçəcək. Müvafiq açıqlama ilə İsrailin müdafiə naziri Yoav Qalan çıxış edib. Çox yaxında hərəkətə başlayacaqlar. Beləliklə, şimalda qüvvələr güclənir. Ətrafdakı qüvvələr döyüş meydanını tərk edərək şimala doğru irəliyir və bundan sonra olacaqlara hazırlaşır, deyə Qalant bildirib. Bu arada NBC News-un məlumatına görə İsrail, Amerika Birləşmiş Ştatları, Misir və Qətər Parisdə keçirilən görüşdə Qəzza zolağında Həmas tərəfindən saxlanılan girovların azad edilməsinə dair yeni sazişi razılaşdırıblar. The Jerusalem Post qəzeti isə bildirib ki, Həmas Qəzzada saxlanılan girovların azad edilməsi ilə bağlı ilkin təklifi rədd edib. Səbəb kimi isə Parisdə razılaşdırılmış sazişin daimi atəşkəsi nəzərdə tutmaması göstərilir. Yeri gəlmişkən, İsrail hərbçilərinin Qəzzaya son hava zərbələri nəticəsində azı 20 mülki şəxs həlak olub. Onların əksəriyyəti qadınlar və uşaqlardır. Bu barədə Fələstinin Vəfa Agentliyi məlumat yayıb. Bildirilir ki, İsrail aviasiyası Sabra bölgəsindəki yaşayış binasına, həmçinin Qəzza zolağının mərkəzi hissəsindəki Nüseyrət qaçqın düşərgəsinə zərbələr endirib. Bundan əlavə İsrail ordusu Qəzzanın cənubundakı Xan Yunis şəhərinin ətrafını atəşə tutub. İordan çayının qərb sahilində də vəziyyət gərgin olaraq qalır. Əl-Cəzirə telekanalının məlumatına görə, Cenin qaçqın düşərgəsi yaxınlığında yerləşən İbn Sina xəstəxanasına hücum zamanı azı 3 Fələstin vətəndaşı İsrail xüsusi təyinatları tərəfindən güllələnir. Əl-Cəzirə qeyd edir ki, İsrail qoşunları düşərgələrdə insanların hərəkətini məhdudlaşdırır, ağır hərbi texnika və buldozerlər isə şəhər infrastrukturunu, asfaltlanmış yolları, su sistemlərini, elektrik və rabitə xətlərini məhv edir. Xəbər Əliyeva, Fərda Abbasova, ASTV Xəbər.
2023-cü ildə ABŞ-nin silah ixracı 50%-dən çox artaraq 81 milyard dollara çatıb. Bu barədə Politika Nəşri Dövlət Departamentinin məlumatlarına istinadən xəbər yayıb. Ən böyük sövdələşmələrə Ukraynada davam edən müharibənin təkan verdiyi qeyd olunur. Polşa və Almaniyaya təxminən 30 milyard dollar dəyərində helikopterlər, eləcə də uzaq mənzilli raket buraxılış qurğuları satılıb. Əldə olunan yüksək nəticələrlə kifayətlənməyən Dövlət Departamenti və Pentagon Ukrayna münaqişəsi fonunda artan global tələbata uyğun olaraq satışları sürətləndirmə yollarını araşdırır. Daha əvvəl ən böyük silah idxalçısı olan Hindistanın da ABŞ istehsalının xeyrinə Rusiya sursatlarından imtina etdiyi ilə bağlı xəbər yayılmışdı. Avropa Parlamenti qurum daxilində casusluq ittihamları ilə bağlı araşdırmaya başlayıb. Deutsche Welle-nin məlumatına görə müvafiq addım parlamentin Latviyadan olan üzvü Tatyana Jdanık'ın Rusiya xüsusi xidmət orqanları ilə əlaqələrinə dair xəbərlərin yayılması ilə əlaqədar atılıb. Avropa Parlamentinin prezidenti Roberto Metsola bu ittihamlara çox ciddi yanaşır və bununla əlaqədar o işi davranış məcəlləsinə dair məşvərətçi komitəyə yönləndirir. Bu deməkdir ki, Avropa Parlamentində araşdırma başlanılıb. Bu sözləri qurum rəhbərinin sözçüsü Yuri Las məsələyə münasibət bildirərkən deyib. Insider nəşrinin apardığı araşdırmaya əsasən Tatyana Jdanık Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları ilə yazışmalar aparıb, fəaliyyəti ilə bağlı hesabatları onlara göndərib. Əsəbə xəbərə baxırsınız. Zaqatala sakinindən tiryək aşkarlanıb, narkotik vasitələri saxlamaqda və daşımaqda şübhəli bilinən Rinat Məmmədov saxlanılıb, faktla bağlı cinayət işi başlanıb. 2024-cü il iyulun 1-dən müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların yekun tibbi müayinəsi Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən həyata keçiriləcək. Bu haqda məlumat agentliyin hesabat tədbirində verilib. Hesabatda bildirilib ki, 2023-cü ildə 25.200 nəfərə ilkin əlillik təyinatı aparılıb. Əlilliyin qiymətləndirilməsində yeni meyarların sayı 617-yə çatdırılıb. Ötən il 87.000-dən çox əlilliyi olan şəxsə rehabilitasiya xidmətləri göstərilib. Bu əvvəlki illə müqayisədə 74% çoxdur. Postmüharibə dövründə reabilitasiya vasitəsi kimi 500-ə yaxın qaziyə avtomobil təminatı həyata keçirilmişdir. Ancaq elə ötən il 1500 mənzil təqdim olunmuşdur. Əzalarını itirmiş, amputasiya məruz qalmış 220 vətən müharibəsi iştirakçımız, qazimiz 230 yüksək texnologiyalı protezlərlə təmin olunmuşdur. İndi isə hava haqqında Bakıda və Abşeron yarımadasında yaxın günlərdə hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bölgələrdə isə qar yağacaq, dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var. Bölgələrimizdə də bugün həm Qarabağ və Şərqi Zəngəzur bölgəsində, həm də əksər bölgələrdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Yağıntıların axşama doğru tədricən kəsiləcəyi gözlənilir. Yanvarın 31-i, eləcə də fevralın 1-də bölgələrdə əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Mülayim şərq küləyi əsəcək. Havanın maksimal temperaturu mərkəzi rayonlarında 5-9 dərəcə isti, dağlarda 0-5 dərəcə şaxta olacağı gözlənilir. Əsasən gecə saatlarında bəzi dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var. Elə bölgələrdən söz düşmüşkən, Naxçıvanda da qarlı hava davam edir. Şaxta səbəbindən yollar buz bağlayıb. Hazırki vəziyyəti Naxçıvandan əməkdaşımız İlham Vəliyev birbaşa bağlantıda çatdırır. İlham, son vəziyyəti sizdən öyrənək. Buyurun. Bəli, dünən axşam saatlarından etibarən Muxtar Respublikaya yenidən qar yağmağa başlayıb və gördüyünüz kimi qar hər yeri ağ örpəyə bürüyüb. Təbii ki, arabir yağan qar hazırda yağmağa davam edir. Düzdür, aranda çox deyil qarın miqdarı, lakin ucqarlarda yenə də 10-12 cm yağan qarın qalınlığı təşkil edir. Qarın az olmağına baxmayaraq, havanın şaxtalı keçməsinə əlaqədar yollarda yollar buz bağlayıb, bununla əlaqədar olaraq təbii ki, yollarda hərəkətin intensivliyinə bəzi çətinliklər yaranır. Bununla bağlı da Dövlət Yol Polis İdarəsi tərəfindən sürücülərə, əhaliyə müraciət edilib, bildirilir ki, şinləri mövsümə uyğun olmayan, yaxud da nasaz olan avtomobillərdən istifadə edilməsin. Eyni zamanda təhlükəsizlik baxımından yollarda sürət həddini minimuma endirilməsi və hərəkət zamanı piyadalara öncəlik verilməsi tövsiyə olunur sürücülərə.
Bildirim ki, Hidrometeorologiya Mərkəzindən aldığımız məlumata görə yağan qar günün birinci yarısına qədər davam edəcək. Günün ikinci yarısından sonra isə yağıntının dayanacağı gözlənilir. Və bir daha bildirmək istəyirəm ki, bundan bağlı hazırda su, qaz və rabitə sahəsində heç bir çətinlik yaranmayıb. Sadəcə yollarda yollar buz bağlayıb şaxta ilə əlaqədar. Bəzi yollarda artıq müvafiq qurumlar tərəfindən yollar buzdan təmizlənir. Naxçıvandan çatdırmaq istədiklərim bunlar idi. Söz yenidən sizdədir. Təşəkkür edirəm sizə İlham. Əməkdaşımız İlham Vəliyev Naxçıvandakı faktiki hava ilə bizi tanış etdi. 051-511-1956 bizim qaynar xəttimizdir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlar barədə sosial şəbəkə hesablarımız vasitəsilə bizə çatdıra bilərsiniz. Hadisələrin inkişafını bizimlə ASTV xəbərlə izləyin. Növbəti buraxılışımız 16-dadır. Görüşərik. Özünüzü qorun.